Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ağır atletika üzrə Azərbaycan milli komandası İravanda keçiriləcək Avropa çempionatında iştirak edəcək. Bu barədə Oxu24.com Azərbaycan Ağır Atletika Federasiyasından məlumat verilib. Bildirilib ki, Nazilə İsmailova 45 kg, İsa Rüstəmov 67 kg, Ömər Cavadov 73 kg, Əli Şükürlü 102 kg, İravanda keçiriləcək turnirə qatılacaq. Qeyd edək ki, söz gedən turnir 15-23 aprel tarixinə dək baş tutacaq.